Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Burcu Özberkin sonuncu paylaşımı gündem olub. Bir az axşam azı istinadən xəbər verir ki, aktrisa çəkiliş meydançasında dərin sinə dekaltesi ilə rəqs etdiyi anları lentə alıb. Bir çox izləyici Burcunun süd və sinə silikon qoydurduğunu iddia edib. Qeyd edək ki, hazırda aktrisa Aşıq Mantıq İntikam serialında rol alır.